Vaksinasiya ilə bağlı çoxsaylı suallar yarana bilər. Hansı peyvəndi seçim? Hansı vaksin daha təhlükəsizdir və o mənim səhhətimə necə təsir edə bilər? Bu təhlildə biz Azərbaycanda istifadə olunan AstraZeneca, Pfizer, Sputnik V və Sinovac vaksinlərini müqayisə edirik. Vaksinasiya proqramının məqsədi COVID-19 əleyhinə kütləvi immuniteti inkişaf etdirərək mümkün qədər çox insanı xəstəlikdən qorumaqdır. Bu baxımdan təsdiq olunan bütün vaksinlərin yeni koronavirusa qarşı kifayət qədər səmərəli vasitə olduğu hesab edilir. Hərçənd ki, onların arasında fərqlər də var. Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən təcili istifadə üçün 7 vaksin təsdiq edilib. Onların arasında Azərbaycanda istifadə olunan Coronavac, Pfizer və AstraZeneca da var. Lakin Ümumdünya Səhiyyə Təşkilatı siyasətində hələ ki Rusiyanın Sputnik V vaksininin adı əks olunmayıb. Onun təsdiqlənməsi ilə bağlı prosedurlar davam edir. Ümumdünya Səhiyyə Təşkilatı Gamaleya mərkəzindən əlavə məlumat istəyib və Rusiyanın peyvənd istehsalı və klinik sınaq məsələləri ilə bağlı yoxlamalar davam edir. Avropa İttifaqının dərmanlara nəzarət qurumu olan Avropa Dərman Agentliyi Ümumdünya Səhiyyə Təşkilatından fərqli olaraq cəmi 4 vaksini tanıyır. Bunlar Pfizer, AstraZeneca, Moderna və Johnson vaksinləridir. Sputnik V də daxil olmaqla daha 5 vaksin istifadə üçün nəzərdən keçirilir. İngiltərə İctimai Səhiyyə İdarəsinin ən son araşdırmasına görə Pfizer peyvəndinin 2 dozası ağır hallarla xəstəxanaya yerləşdirmə ehtimalını 96% azaldır. AstraZeneca-da bu rəqəm 92%-dir. Sputnik V-ni hazırlayan Rusiyanın Gamaleya adına Epidemiologiya və Mikrobiologiya Milli Tədqiqat Mərkəzinə əsasən Delta virusuna qarşı vaksinin 2 dozasının tətbiqindən sonra bu peyvəndin effektivliyi 90% təşkil edir. Çinin Guangzhou şəhərindəki xəstəliklərə nəzarət və profilaktika mərkəzinin tədqiqatçıları Sinovac peyvəndinin 2 dozasının xəstəliyin orta formasına qarşı 70,2, ağır hallara qarşı isə 100% effektiv olduğunu göstərir. Ümumdünya Səhiyyə Təşkilatı bildirir ki, müvafiq tədqiqatların təşkilindən yanaşmalardakı fərqlərə görə peyvəndlər bir-biri ilə birbaşa müqayisə oluna bilməz. Lakin fövqəladə vəziyyətdə istifadə üçün təsdiq edilmiş bütün peyvəndlər xəstəliyin ağır formalarına qarşı olduqca təsirlidir. Azərbaycanda istifadə olunan vaksinlərdən ikisi AstraZeneca və Sputnik V vektor və adenovirus texnologiyasına əsaslanır. Adenovirus normal vəziyyətdə tənəffüs xəstəliklərinə səbəb olan virusdur. Çoxalma xüsusiyyətindən məhrum edilən adenovirusa koronavirus zülalını kodlayan gen daxil edilir. Onun sayəsində immunitet sistemi təhlükəli infeksiyanı tanımağı və ona qarşı müdafiə üçün anticismləri istehsal etməyi öyrənir. Sinovac vaksini inaktiv bütün viruslu peyvəndlərə aid edilir. O genetik materialların məhv edildiyinə görə çoxala bilməyən, lakin immun reaksiyasını doğuran viruslardan istifadə edir. Bu ənənəvi və uzun müddət ərzində istifadə edilən texnologiyadır. Hesab olunur ki, bütöv virusdan istifadə olunduğu üçün belə peyvəndlər koronavirusun bütün növlərinə qarşı daha təsirli ola bilər. Ancaq bunu təsdiqləyən araşdırmalara ehtiyac var. Pfizer vaksini mRNA üsulu ilə hazırlanır. Burada virus və ya onun hissəsi əvəzinə xüsusi zülalların əmələ gəlməsi üçün proqramı ehtiva edən genetik strukturun bir hissəsindən istifadə olunur. Yəni, belə peyvəndlər hüceyrələrə DNT və ya mRNA şəklində təlimatlar verir ki, immun sistemini işləməyə təhrik etsin. Bu ən müasir texnologiyadır və mutasiya edən viruslara qarşı yeni vaksinin daha qısa müddətdə hazırlanmasına imkan verir. Vaksinlər hazırlanma üsuluna görə fərqlənsə də rəsmi təsdiqlənmə prosesi onların hamısının effektiv və təhlükəsiz olduğunu təsbit edir. Mütəxəssislər deyirlər. Peyvənddən sonraki yan fəsadlar immunitet tərəfindən zəruri reaksiyanın təsdiqidir. Koronavirusa qarşı vaksinə reaksiyalar arasında infeksiya yerindəki ağrı, qızdırma, üşütmə, halsızlıq, ishal, habelə baş və əzəl ağrısı kimi yan fəsadlar müşahidə olunur. Belə əlamətlər istifadə olunan bütün vaksinlərlə bağlı qeyd oluna bilər və adətən qısa müddətdən sonra azalıb yoxa çıxır. Vaksindən sonra ağır fəsadlar və bəzi son dərəcə nadir hallarda ölümə səbəb olan hadisələr də qeydə alınıb. Belə hallardan biri aprel ayında Britaniyada baş verib. AstraZeneca peyvəndinin ilk dozasından sonra vəfat edən 44 yaşlı radio jurnalistin ölümünü araşdıran məhkəmə tibbi eksperti ölümün beyində əmələ gələn qan laxtalanması ilə əlaqədar olduğunu bildirib.
İngiltərə İctimai Səhiyyə İdarəsinə əsasən COVID-19 xəstələrinin 5də birindən çoxunda qan laxtalanması əlamətləri müşahidə olunur. İyun ayının əvvəlində vaksin və tromboz arasında məlumatlar araşdıran Avropanın Dərmanlara Nəzarət Qurumu vaksindən sonra yaranan belə halların son dərəcə nadir olduğunu və peyvəndin faydalarının riskləri xeyli üstələdiyini deyib. 40 yaşdan yuxarı və ya tibbi problemləri olan insanlar üçün ilk dozadan sonra çox nadir yan fəsadların riski 100.000-də 1-ə bərabərdir. Eyni vaksinin bir dozası isə ölüm, xəstəxana və ya reanimasiyaya yerləşdirilmə riskini 80% azaltmış olur. İngiltərə İctimai Səhiyyə İdarəsi belə deyir.